Axşamınız xeyir. Bugün may ayının 25-i. Məhz 1979-cu ilin bu tarixində güləruz bir qız dünyaya gəlib. Heç kəsin ağlına gəlməzdi ki, Rəqsanə adlı bu qız illər keçəcək şou biznesin, Azərbaycan şou biznesinin əsas fiqurlarından biri olacaq. Onun oxuduğu mahnılar Rəqsanəni bütün xalqa sevdirdi. Daha sonra isə bir neçə ay əvvəl bu günlərdə də Rəqsanənin etdiyi xeyirxah yardımsever əməlləri onu bütün Azərbaycanda qəhrəmana çevirdi. Bugün isə onun doğum günüdür. Öz adımdan Rəqsanə xanımı səmimi qəlbdən təbrik edirəm, ona can sağlığı və ailə səadəti arzulayıram. Doğum gününüz mübarək olsun. Gözəl ana, gözəl evlad, gözəl dost və gözəl insan, sizi ürəkdən təbrik edirəm. Necə belə doğum günləri qeyd edəsiniz, əzizlərinizlə, doğmalarınızla, yaxınlarınızla, sizə sadiq qalan insanlarla, ən əsası ailənizlə. Həmişə can deyib can eşidəsiniz, çünki bir qadın üçün ən böyük sərvət, ən böyük xəzinə onun ailəsidir. Sizi ürəkdən təbrik edirəm, sevin, sevilin, hər şeyin ən gözəlinə layiqsiniz. Əziz dostum Rəqsanə, sənə doğum günün münasibətlə təbrik edirəm. Allah sənə uzun ömür, can sağlığı versin. Hər zaman dostluqda var olasan. Allah ürəyə görə versin. Ürəyin nə boyda olmağını hamı bilir. Allah sənə iş avantlığı versin bütün işlərində. Sənət həyatında böyük uğurlar qazanasan, uğurların davam eləsin. Şəxsi həyatında da hər zaman xoşbəxt olasan. Təbrik edirəm, doğum günün mübarək. Rəqsanə xanım, sizi ürəkdən təbrik edirik. Sizə uzun ömür, can sağlığı, əsas odur ki, canınız sağ olsun, övladlarınızın xeyir işini görəsiniz inşallah. Onlarla bağlı nə arzularınız varsa Allah həyata keçirsin. Hər zaman bax belə ayaq üstə, xeyirxah, gözəl şəkildə həyatınızı davam edəsiniz. Sizi çox sevirik, ürəkdən təbrik edirik, xoşbəxt olun, yaxşı ki varsın. Ziyom rajdiniya! Gözəl müğənnimiz Rəqsanə, səni təbrik edirəm. Neçə belə gözəl illərə çıxasan, öz balalarınla, evlatlarınla, ailənlə bir yerdə. Öpürəm səni, sənə sağlam can sağlığı arzu edirəm. Uzun ömür, ailə xoşbəxtliyi, qadın xoşbəxtliyi arzu edirəm. Səni öpürəm, bağrıma basıram. Mənim əziz sənət yoldaşım. Bizim dəyərlimiz, hər kəsin sevimlisi Rəqsanə xanım, sizi təbrik edirəm mən də öz adımdan. İnşallah bu yaşınız sizə uğur gətirsin. Azərbaycanın əməkdar artisti adına layiq görüləsiniz bu il inşallah ki. Biz də sizin bu sevincinizə qoşulaq, ballarınızın xoş gününü görəsiniz hər zaman. Yaşadığınız həyatı gözəl yaşayasınız, mənalı yaşayasınız. Əzizimiz, sənət dostumuz, amma bizdən çox uzaqlarda yaşayan Rəqsanə İsmayılova. Sənin ad günündür. Alış bilmiyorum, iki yaşım var. Mən hiç maraqlı olmayayım. Sən hani gözümü açmışam, belə görmüşüm. Ömür boyu. Sən təbrik edirəm. Ailənlə, ballarınla, həyat yoldaşınla. Zəhmət keçsən. Cəfa keçsən hər zaman. Uğurlar arzu edirəm. Allah valideyninə də can sağlığı versin. Ətrafda bütün doğmalardan bir də xoşbəxt ol. Özünə bax, ömür boyu demişəm. Ay yetim, özünə bax. Bunu mən zarafat çözdüm, ne indir? Özünə baxmırsan, özünə vaxt ayırmırsan, həmişə onun üçün çalışırsan ki, ətrafındakılar belə yaxşı olsunlar, özünün də xoşbəxtliyinə bir vaxt ayır. İstirahat elə qəşək, sən təbrik edirəm bir daha. İnşallah al bir çeynə nə olasan, 80 yaşında gəlim sənə deyim ki, Rəqsanə, necəsən? İnanmıram, sən 80 yaşında da belə olacaqsın. Təbrik edirəm. Rəqsanıçka, mən səni təbrik edirəm. Ad günün mübarək olsun. Maşallah, bax mən sənə baxıb qürur duyuram. Səndə ki o gözəl analıq hissi var, övladlarını gözəl böyüdürsən, tərbiyə edirsən. Allah sənə qadın xoşbəxtliyi versin. Sən qadına layiq olan o ana titulunu qazanmışsan artırlamasıyla. Var olasın, öpürəm mən səni. Sən çox gözəl insansan, çox gözəl qadınsan və ən əsası da ürəyin çox gözəldir. Həmişə belə qal, məni Roxim, öpürəm mən səni. Ad günün mübarək. Rəqşim, doğum günün mübarək olsun gözəl bacım. Yeni yaşın sənə düşərli olsun, xeyirli olsun. Ailənlə, sevdiklərinlə, əzizlərinlə, əsas da ki evlatlarınla
xoşbəxt, huzurlu, ən xoş günləri görəsən. Bu yaşın sənə indən sonraki ömründə çoxlu-çoxlu xoşbəxtçiliklər gətirsin. Sən çox zəhmətkeş, çox yaxşı xanımsan. Mən səni ürəkdən, doğrudan da çox istəyirəm və təbrik edirəm. Sənin çox istədiyin Nigar İbrahimova. Öpürəm səni. Əzizimiz Rəqsanə, həyatının yeni yaşı, yeni baharı mübarək olsun. Sənə bu həyatda bilib bilmədiyin bütün arzulara çatmağını arzu edirəm. Sənə arzu edirəm bir xanım olaraq həmişə xoşbaxt olasan. Arzu edirəm Fazil qardaşımdan bir yerdə övladlarının dördünün də toyunu görəsən, xeyrini görəsən, onları istədiyin kimi böyüdəsən, amin inşallah. Və bu arada mən sənin yardım etdiyin bütün ailələr adından səni təbrik edirəm və bilirəm ki, mənim təbrikim sənin üçün sürprizdir. Arzu edirəm hər zaman gözəl sürprizlərlə qarşılaşasan və həyatında başının üstündən heç vaxt qara bulud keçməsin. Amin. Səni sevənlər adından təbrik edirəm. Doğum günün mübarək olsun, əzizim. Mənim əziz bacım Rəqsanə, sən mənə çox doğmasan, çox fərqlisən, sənə olan dostluğum, səmimiyyətim tamam başqadır. Sən ürəyini bilməyən özünü bilmir. Sən çox gözəl ürəyin var, çox gözəl insanlığın var. Sənə bu doğum günündə arzu edirəm ki, həyatın boyu görüb yaşamadığın arzularını, xəyallarını yaşayasın. Rəqsanə, öpürəm, səni çox sevirəm, var ol, doğum günün mübarək olsun. Belə bir söz demək istəyirəm, atalarımızın belə bir misal var, deyirlər, görsənən dağa pərəstçi ehtiyac deyil. Düşünürəm ki, çox uzun-uzad danışmaq istəmirəm. Bu günləri hər birimizin sevimlisi, çox dəyərli Rəqsanə xanımızın doğum günüdə onu ürəkdən təbrik edirəm. Ona uzun ömür, can sağlığı, xoş günlər arz edirəm. Doğum gününüz mübarək olsun. Salam, gözəl insan, gözəl sənətkar, gözəl xanım. Rəqsanə xanım, mən sizi səmimi qəlbdən təbrik edirəm. Allah Teala o gün olsun ki, sizə 100 il ömür versin, sizi sevənlər, istəyənlər də o 100 illiyi bir yerdə qeyd eləsinlər. Mən sizi ürəkdən təbrik edirəm və inşallah gözləyirik ki, bu karantindən sonra bizim təzə işlərimizlə, yenə xalqımızla qarşısına çıxar. Öpürəm, bağırma basıram, təbrik edirəm. Əziz dostumuz, gözəl dostumuz, ürəkli dostumuz, Rəqsanə xanım, bu gün sənin günündür. Ad günün mübarək, necə belə evlərə, bax biz dostların adından səni ürəkdən təbrik edirik. Ad günün mübarək.